Qubada polis qayda pozan sürücülərə qarşı reyd keçirib. Həyata keçirilən reyd zamanı avtomobillərin texniki vəziyyətinə qanundan kənar müdaxilə edən, nəqliyyat vasitələrinin ön, arxa, habelə yan şüşələrində kustar üsulla görməni məhdudlaşdıran vasitələr quraşdıran, sürücülü hüququ olmadan alkoqollu içki qəbul etmiş vəziyyətdə avtomobili idarə edən sürücülər müəyyən edilərək barələrində müvafiq inzibati tədbirlər görülüb. Artıq reyd zamanı 5 sərxoş, 7 hüquqsuz, 3 əlavə avadanlıq quraşdıran, 5 nəfər ötməyə və manevr qaydalarını pozan, 5 nəfər sürücü isə sərnişin daşıma qaydalarını pozma və ümumilikdə 57 qayda pozan sürücülərə qarşı protokol tərtib olunub. Reydlərdə iştirak edən Baş Dövlət Yol Polisi İdarəsinin Quba Dövlət Yol Polisi Bölməsinin təbliğat üzrə inspektoru rəisi açıqlamasında bildirib ki, istirahət günləri ilə əlaqədar əhalinin bir hissəsi şəxsi nəqliyyat vasitələrindən istifadə edərək istirahət zonalarına yollanırlar. Polis mayoru Azad Əsədov sürücülərə yola çıxarkən daha diqqətli olmağı tövsiyə edib. Sürücülərin təhlükəsizlik qaydalarına ciddi nəzarət etmələrinin vacibliyini vurğulayıb. Onun sözlərinə görə vətəndaşlar yola çıxarkən avtomobillərinin texniki sazlığını yoxlamalı və yol hərəkəti qaydalarına riayət etməlidirlər. Gültəkin Əliyeva, Binəli Tosayev, Dünya TV.